Salamu aleikum yoldaşlar. Bu dəfə sizlərlə cədvəldə sətir daxil edilmiş məlumatların necə faizə çevrilməsindən danışacağam. Gördüyümüz kimi, cədvəldə hesablanmış faiz sütununda ədədlər faiz kimi daxil edilməli idi, amma daxil edilib normal ədəd kimi. Bütün bu ədədlərin hər birini tək-tək faizə çevirmək əlbəttə çox zamanımız alacaq. Bunun qarşısını almaq üçün sadəcə kənarda 100 ədədini yazırıq. Daha sonra həmin 100 ədədini kopyalayırıq. Daha sonra cədvəldə olan bütün lazım olacaq məlumat sütununu seçirik. Control V yox, Control Alt V, yəni yəni ev menyusunda olan yapışdır paste komandasının içərisində olan paste special komandasından istifadə edəcəyik. Məqsədimiz bütün bu ədədlərin 100-ə bölünməsi üçündür ki, biz burada divide bölünmə komandasını seçib OK edirik. Daha sonra həmin ədədləri ev məncisində olan faiz komandası ilə faizə dönüştürə bilərik.